Bakıda tunellərin birinin altında gözlənilməz hadisə baş verib. Toya getməyə hazırlaşan bir qrup gənc maşınları ilə tuneli bağlayıb, bundan sonra rəqs etməyə başlayıblar. Bu vəziyyət sürücülərin narazılığına səbəb olub, digər sürücülər hadisəyə etiraz olaraq dayanmadan siqnal verməyə başlayıblar. Qeyd edək ki, videonu paylaşanlar tuneli bağlayanları məmur övladları olduğunu iddia edirlər. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin yol hərəkətinin təhlükəsizliyinin təbliği və ictimai qurumlarla əlaqələr bölməsinin rəisi polis polkovniki Vaqif Əsədovla əlaqə saxlamaq istəsək də onunla danışmaq mümkün olmadı.